SES xəbərlərə 100% təbii doğma çay, Azər çayın baş sponsorluğu ilə baxırsınız. Hər birinizə salam olsun, xoş gördük dəyərli izləyicilər. Ermənistan artıq çıxılmaz vəziyyətinə üzsə qalıb. Rəsmiləvan mövcud situasiyanın uzun müddət belə davam edə bilməyəcəyini anlamağa başlayıb və indi vəziyyət uzandıqca Ermənistanın daha çox ziyan çəkəcəyindən də bir mənalı şəkildə əmindir. Ona görə də Paşinyan hakimiyyəti Ermənistanı düşdüyü jeopolitik quyudan çıxartmaq üçün uyğun yollar axtarır. Bütün vasitələrdən yararlanaraq gələcək taleyi artıq ciddi təhlükə altında olan Erməni dövlətini jeopolitik labirintdən çıxartmağa çalışır son vaxtlar Rəsmiravanın Azərbaycana münasibətdə müxtəlif anlaşma təklifləri ilə çıxış etməsinin əsas səbəbləri də məhz bununla birbaşa bağlıdır. Məsəl ondadır ki, Ermənistanda ötən il keçirilən növbədən kənar parlament seçkilərində qalib gəldikdən sonra Paşinian axeyətə üçtərəfli anlaşmaların pozulmasına cəhd göstərirdi. Rəsmi Bakı ilə sülh müqaviləsinin imzalanmasına imkan yarada biləcək proseslərin başladılmasından yayınmağa çalışırdı. Xüsusilə də Azərbaycan-Ermənistan sərhədlərinin delimitasiya və demarkasiya prosesini gecişdirməyə cəhd göstərirdi. Düzdür, Rəsmirəvan elə indi də bu problemlərin nizamlaması istiqamətində hər hansı ciddi addım atmayıb. Ancaq bununla belə Paşinyan hakimiyyəti Azərbaycan və Türkiyəyənin münasibətlərinin normallaşdırılmasının vacibliyini rəsmiən bəyan etməyə başlayıb. Hətta bu istiqamətdə israrla müxtəlif təkliflər də irəli sürməkdədir. Bir müddət öncəyə qədər rəsmi Ravan-Zəngəzur dəhlizi ilə bağlı məsələni bloklamağa çalışırdı. İndi isə dəhliz ifadəsini işlətməsə də, hər halda Azərbaycanın Qərq bölgəsi ilə Naxçıvanı birləşdirəcək dəmir yolu və avtomobil yolu marşrutunun açılmasına qarşı çıxmır. Hətta Baş nazir Azərbaycan bu məsələ ilə bağlı təkliflərin Azərbaycan və Rusiyaya göndərildiyini, rəsmi Bakının müsbət cavab olacağı təqdirdə inşaat işlərinə başlanılacağını bəyan eliyib. Son vaxtlara qədər Azərbaycan Ermənistanla sərhədlərin qısa müddətdə delimitasiya və demarkasiya olunmasını, ardıncasa yekun sülh sazişinin imzalanmasını təklif edirdi. Rəsmiləvansa müxtəlif bəhanələrlə bu prosesin tezliyinə qarşı çıxırdı. Bəzi gündə dayanıqlı sülh dövrünün startına əngəl törədirdi. İndi belə anlaşılır ki, vəziyyət böyük sürətlə dəyişməyə başlayıb. Belə ki, hazırda Paşinyan hakimiyyəti həm delimitasiya və demarkasiya prosesində barahlıdır, həm də Azərbaycan və Türkiyə ilə münasibətlərin normallaşdırılmasına can adır. Üstəlik, baş nazir Paşinyan Ermənistanın Azərbaycandan sülh sazişi imzalamağa hazır olduğunu da rəsmi mənbəyən bəyan edir. Ermənistan parlamentində çıxış edən baş nazir Paşinyan bildirib ki, rəsmi Yerevan həm Azərbaycanla sülh müqaviləsi imzalamğa, həm də Türkiyə ilə münasibətləri normallaşdırmağa hazırdı. O, onu da vurğuluyor ki, Dağlı Qarabağ münaqişəsi üzrə danışıqlar prosesinin əsas hədəfi də məsəl sülh müqaviləsinin imzalanmasıdır və bununla da özündən əvvəlki hakimiyyətlərin də vaxtilə Azərbaycanla sülh müqaviləsi imzalamğa zəət göstərdiklərininə eyham vurub. Belə anlaşılır ki, Erməni baş nazir hələ də Ermənistan cəmiyyətinin ittiham hədəfinə çevrilməkdən çəkinir. Ona görə də sülm müqaviləsinin siyasi məsuliyyətini həm də özündən əvvəlki hakimiyyətlərlə paylaşmağa çalışır və bu Erməni baş nazirin əslində qətiyyətli addımların atılması üçün siyasi iradə nümayiş etdirməyə tam hazır olmadığını göstərir. Təbii ki, belə vəziyyət Paşinyan hakimiyyətinin çıxılmaz vəziyyətdə olduğunu təsdiqləyir. Rəsmiravan bir tərəfdən Ermənistanın xilas edilməsi baxımından Azərbaycanla sülh sazişi imzalanmasının qaçılmaz olduğunu anlayır, digər tərəfdən isə sülh sazişinin mətninin Ermənistan üçün sərfəli olmayacağını əvvəlcədən bildiyindən Erməni toplumunun verəcəyi sərt reaksiyadan qorxur. Ancaq hər kəsə aydındı ki, Azərbaycan-Ermənistan sərhədləri delimitasiya və demarkasiya olunmadan rəsmi Bakı-Süz sazişi imzalamayacaq. Digər tərəfdən rəsmi Bakı Dağlıq Qarabağ münaqişəsinin artıq həll edildiyini və bölgədə yaşayan ermənilərə Azərbaycan vətəndaşlığından başqa heç bir status verməyəcəyini birmənalı şəkildə bəyan edib Yəni rəsmi irvan süz sazi imzalamaq üçün Xancəndi və ətraf bölgənin Azərbaycanın ərası kimi mütləq rəsmiən tanınmalı olacaq. Bu baxımdan Ermənistan təhlükəsizlik şurasının rəhbəri Armen Griqoriyanın Dağlı Qarabağ problemi tam həll edilənə qədər Rus sülh məramalları bölgədə qalmalıdır iddiası da heç bir əhəmiyyət daşımır. Dünki rəsmi Bakı dəfələrlə ilə belə bir problemin artıq mövcud olmadığını vurğulayıb. Yəni Xankəndi və ətraf bölgədə cərəyan edən bütün proseslər bir mənalı şəkildə Azərbaycan dövlətinin daxili işidir. Ermənistanın heç bir iqdiyatı yoxdur. Eyni zamanda Rus sülh məramlarının bölgədə qalacağı müddətin müəyyən olunması da rəsmi Ravandan aslı məsələ deyil. Bu məsələ bir mənalı şəkildə rəsmi Bakının siyasi iradəsinə bağlıdır. Yəni Rus sülh məramlılar üçtərəfli anlaşmalara görə rəsmi Bakının tələb etdiyi andan Azərbaycan ərazilərini dərhal tərk etməli olacaqlar və bu məsələdə Ermənistanın mövqeyi heç bir önəm daşımır. Ona görə də əgər rəsmi Ravan sülh sazişi imzalamaq istəyirsə, onda Azərbaycan əraziləri barədə açıqlamalar vermək praktikasına dərhal son verməli. İki qonşu dövlət arasında münasibətlər yalnız qarşılıqlı şəkildə bir-birinin ərazi bütövlüyünü tanımaları halında normallaşa bilər. Belə o cəhə təqdir edilərsə, Azərbaycan və Ermənistan arasında nəqliyyat kommunikasiya xətlərinin açılması qarşısında elə bir ciddəngər qalmayacaq. Təbii ki, Azərbaycandan süz sazişi imzalamağa can atan rəsmi irvan hazırda prinsipiyal seçim eləmək məcburiyyətindədir. Bu seçim Xancəndi və ətraf bölgədə illərlə cinayətlər törətmiş Aray Kartunyanın eləcə də digər erməni terrorçuların Azərbaycana təhvil verilməsi ilə bağlı məzmun daşımalıdır. Yalnız bu halda rəsmi Bakı Ermənistanın süz sazişi imzalamaq istəyini ciddi qəbala bilər. Əks halda Ermənistanın blokada şəraitində boğulma dövrü uzanacaq. Hörmətli izləyicilər, diqqətinizə çatdırım ki, İraq hakimiyyəti 1990-cı ildə Kuveyti işğalına görə 50 milyard dollardan çox təzminat ödənişini bu günlərdə də həbaşəcatdırıb. Belə bir kompensasiya 30 il əvvəl BMT Təläcücəsi Şurasının qərarı əsasında müəyyən edilmişdi və pul İraq neftinin ixrac satışından tutulurdu. Beləcə haqq-ədalət maddi baxımdan da öz yerini tutdu. Obrazı ifadə etsək, İraqın sağ əli Ermənistanın başına. Təbii ki, onun üçündə bu gündən var. İkinci Qarabağ müharibəsindəki acınacaqlı və rüsvayici məğlubiyyətdən sonra belə, ədası yerə güyə sığmayan bu işğalçı ölkə haqqında da İraq kimi təzminat qərarı veriləcək, həm də daha böyük məbləğdə. Doğrudur, Azərbaycan üçün təzminat davası açmaq və aparmaq bir qədər çətin olacaq. Çünki İraq-Cüveyt çatışması zamanı əgər hər iki tərəf müsəlman idisə, Xristiyan Ermənistan Qərb'in gizli açıq dini təsirüb keçdiyi altındadır. Qərbin aparıcı dövlətlərindən olan Fransasa, onu hətta işğal dövründə indi də öz kiçikbacsı sayır. Lakin Ermənistan tərəfinin əlində yalan planlardansa, bizim də əlimizdə daşdan keçən Əli Həzrət faqlar var. Sətinki bu faqları Erməni təəssüb keçdiyini görünməz eləyə bilsin. Proses başlayıb və getdikcə daha geniş miqyas və məzmun qazanmadır. Artıq azad edilmiş ərazilərimizdə Alban irsinin tədqiqi üçün işçi qrupunun yaradılması haqqında Azərbaycan mədəniyyət nazirliyinin qərarı da var. Qrupun tərkibində yerli və xarici mütəxəssislər olacaq. Onlar Xristiyan irsinin monitorinqinə aparacaqlar və əgər saxtalaşdırma aşkar edilərsə, bu pozuntular beynəlxalq ekspertlərin iştiraki ilə zərləşdiriləcək və beynəlxalq ictimaiyyətə təqdim olunacaq. Rasmiravanın Erməni katolikosluğunun gücləndirən təlaşı ard-arda verilən haykülü bəyanatlar sözsüz ki, ən əvvəl bundan qaynaqlanır. Zarafat deyil, Bakı miatsuma həyat verən oksigen balonlu bağlayır. Sirr deyil ki, ermənilər uzun on illərdir Azərbaycan torpaqlarının işğalına müstəsna olaraq həmin abidələr hesabına haqq qazandırıb. Guya burada aborigen xalq olduqlarını bu yolla sübut etməyə çalışıblar. Eyni səbəbdən onlar işğal altında saxladıkları ərazilərdə Azərbaycanə məxsus mədəni, tarixi və dini yeri məhv etmək üçün də nə mümkün ediblər. Odur ki, İran tərəfsiz işğal faktına, ərazimizdəki urbisdə, ekosidə görə deyil, həm də vurulan böyük mənəvi ziyanə görə təzminat ödəməlidir. Hər halda Saddam Hüseyn İraqi Ermənistandan fərqli olaraq işğal etdiyi ölkədə, Kuveytdə heç bir tarixi mədəni abidiyə zərər yetirməyib, vandallıq aktları da törətməyib. Erməni vəhşiləri isə Qarabağda nəinki daşı-daş üstə qoymuyublar, hətta uçura bilmədikləri məscidlərimizdə donuz saxlıyıblar. Bununla da təkcə Azərbaycan xalqının yox, bütövlükdə müsəlman aləminin heysiyyətini təhqir eləyiblər. Deməli bu gün də əlavə kompensasiya ödəməldir. İşğaldan azad edilmiş torpaqlarda Erməni vandallığını, Erməni vəhşiliyi və barbarlığını öz gözləri ilə görmüş. Qeyri-müslüman əznəbi ekspertlər də bu mövqeyi tam bölüşürlər. Rusiya tanınmış ekspert Aleksandr Razuvayev deyir ki, Ermənistanın Qarabağda işğal dövründə həyata keçirdiyi siyasət etnik millətçiliyə əsaslanan barbarlığın qarışığıdır. Erməni mədəniyyətinə, Erməni ənənəsinə aid olmayan hər şey təhqirə və ya məhvə məruz qalıb. Onların məntiqinə görə Azərbaycanlılar, daha geniş şəkildə desək bütün türkülər vəhşi köçəri, hörmətə layiq olmayan köksüz barbar ikinci dərəcəli insanlardır. Analitiğin sözünə görə buna əmin olmaq üçün Erməni millətçiləri ilə Facebook və digər sosial şəbəkələrdə ünsiyyət qurmaq kifayətdir. Qarabağda məscidlərin donuzxaniya çevrilməsi artıq bütün sərhədləri keçmək deməkdir. Ateist ideologiyasının mahiyyətini heç vaxt gizlətməyən kommunistlər də belə bir şeyi ağıllarından keçirməmişdilər. Əla Sovet dövründən aydın olduğu kimi sürətlə dünyanın tək monoetnik ölkəsinə çevrilən, etnik millətçiliyin və faşizmin tüğyən elədiyi və dövlət siyasəti səviyyəsində qaldırıldığı bir ölkə işğalda saxladığı yad ərazilərdə də eyni barbarlığı həyata keçirəcək. Ermənistan hər ikisinin cavabını artıqlaması ilə verəcək verməlidir ki, bəşəriyət əleyhinə ümumbəşəri tarixi mədəni iyriciyə qarşı vandalizm halları bir daha təkrarlanmasın. Hami edərsə olsun. Hər halda UNESCO-nun araşdırma missiyasının Ermənistan'a Azərbaycanların dedəbaba yurduna da baş tutacağı gözlənilir. Xəbərləri 100% təbii, doğma çay Azersay təqdim etdi.